Məktəbə qədər tərbiyə müəssisələri, başqa sözlə desək, uşaq bağçaları. Bu gün onlar barədə danışacağıq. Uşaqların məktəbə getməzdən əvvəl bağçalarda təlim-tərbiyə alması vacibdir. Çünki bu, əslində bizim təhsil sistemimizin bir hissəsidir. Həm də uşaqda başqa insanlarla ünsiyyət bacarığı, şəraitə uyğunlaşa bilmək qabiliyyəti formalaşır. İndi həm özəl bağçalar, həm də dövlət bağçaları mövcuddur. Hansı yaxşıdır? Seçim meyarları hansılardır? Sizcə hansı bağça yaxşıdır? Dövlət yoxsa özəl bağçalar? Dövlət. Özəl. Dövlət bağçasında yaxşı olur, özəl bağçasında yaxşı olur. Ən yaxşısı hansıdır sizcə? Məncə dövlət. Özəl bağça. Əlbəttə ki, dövlət yaxşıdır. Dövlət bağçası, dövlət. Niyə? Ona görə ki, dövlət etibarlıdır, daha etibarlıdır qızım. Çox adamın pulu yoxdur qadın alın, özələ qoymağa. Özəl biraz baxılır. Niyə özəl? Onda şərait daha yaxşı olur da. Daha da çox diqqət olur, yeməkləri keyfiyyətli olur. Çünki orada uşağa yaxşı baxılır. Sərfəli olur, qəşəy olur, ucuz olur, hər şey dövlət səviyyəsində olur. Özəldə hər şeydə özü nə tər istəsə, o da elə də eləyir. Səhər-səhər uşaqlarımızı tibb bacısı ilə bərabər tərbiyyəçilərimiz qəbul edirlər. Onların sağlamlığına, təmizliyinə diqqət yetirirlər. Sonra qrupa otaqlarımıza keçirirlər. Bundan sonra bizim uşaqlar səhər yeməyimizi qəbul edirlər, məşğələlərimiz başlayır. Bu məşğələlərdə bizim uşaqlarımız şeir, musiqi, səhnəciklər, nağıllar hamısına məşğul olurlar. Həyətyanı sahəmizdə uşaqlar üçün lazım olan bütün əyani vasitələrimiz vardır. Siz öz övladınızı hansı bağçaya qoymuşsunuz? Dövlətə yoxsa özəl? Uşaqlar bağçaya qoymamışam. Özəl. Uşağı dövlətə etibar edirsən. Dövlətimizə daha çox inanırıq. Səhər yeməyimiz olur. Səhər yeməyindən sonra nahar yeməyimizə keçək. Nahar yeməyimiz mütləq birinci, ikinci yeməyimiz olur. Birinci yeməyimiz sulu yeməkdir. Bu bilirik ki, uşaqlara mütləq lazımdır. İkinci yeməyimiz isti yemək olur. Uşaqlarımız da yəqin ki, razı qalarlar. Uşaqlar rəsim çəkməyi, rəqəmləri saymağı, şeirlər, musiqi ilə məşğul olurlar, gimnastika ilə mütləq məşğul olurlar. Bəs yaxşı bağça deyəndə nə başa düşülür? Yəni necə olur yaxşı bağça? Yaxşı təhsil, yaxşı qidalanma, məşğul olmaq uşaqla. Aslında vaxtların səmərəli keçməsi, müxtəlif biliklərin onlara verilməsi, tərbiyə metodunun düzgün aparılması. Əsas uşaqla davranışıdır da, daim düzdür, bağça müəlliməsinin. Ona görə də mən istəyərdim ki, nəvələrim də ancaq dövlət bağçasında olsunlar. Uşağa hər şey öyrədirlər, uşaq inkişaf edir, uşaq razı olur, gedəndə xoşlayır getməyi. Elə də bağça var ki, orada döyə-döyə aparırsan. Bir qrupda bizdə maksimum 10 nəfərdir. Ancaq erkən inkişaf qrupunda yalnız, yəni orada balacaların belə deyək də, yaş həddi lap balaca olduğuna görə biz orada çalışırıq ki, 5 nəfər götürək. Çünki həmən dərslər bizdə analarla bir yerdə keçir. Bəs dövlət bağçalarında nəyin dəyişməsini istəyərdiniz? Dövlət bağçalarında İngilis dilinin öyrətməsi olsa yaxşıdır, ondan sonra məktəbə hazırlıq olsa yaxşıdır. Köyünə stereotiplərdən azad olmalıdır, o sovetin vaxtından qalmağı. Daha da diqqətli olmağı, qidalanmasını. Dövlət bağçalarında bir şəraitsizlikdir, düzdür, indiki zamanədə. Ancaq o şərait də düzəlsə, dövlət bağçası daha yaxşı olar. Yaradkar studiyası var, orada rəsm dərsləridir, aplikasiyadır, dizayndır, yapmadır. Sonra istedad studiyamız var, orada rəqsdir, gimnastikadır, dilli bala studiyamız var ki, orada məsələn biz rus dili, ingilis, fransız və hətta alman dilini uşaqlara öyrədirik. Viktor Hugo deyirdi ki, mən dünyada körpə qığılçısından əzəmətli bir hin görmədim. Doğrudan da hər evin, hər ailənin bəzəyi yaraşıqdır uşaqlar. Həbəs yerə deməyiblər ki, düzgün tərbiyə olunmuş övlad sağlam cəmiyyətin təminatıdır. Uşaqlar həm də bir dövlətin, bir millətin sabahı gələcəyidir. Gəlin, gələcəyimiz barədə bugün düşünək və onun gözəl olmasına çalışaq. İşgüzar Fidan və Seymur.